Ya Rabbim özün köyme yola yangın attı ölüm bana ne kurban olun bana cam gülgün anay mehriban hanım ailem ağırın alım yangın attı ölüm senin ay Allah. Özün köyme elini göster bana ay Allah ay Allah. Ne diyeyim Allah. Oy Allah ay Allah. Benim bir balam ne güne kaldı ay Allah. Elde büyümüş şahıydı. Özü ayağını dirədi, mən gedəcəm, mən vətənə qulluq eləyəcəm, mən kişi olub gələcəm. Əsgər Sadıqov Qorxmaz Elşadoğlu cari ilin may ayının 26-dan 27-sinə keçən gecə Suqovşan istiqamətində yerləşən N sayılı hərbi hissədə güllə yarası alaraq vəfat edib. İş üzrə şübhəli şəxs qismində onun əsgər yoldaşı Cəfərov Samir Rafiqoğlu saxlanılıb. Samir Cəfərovun yaxınları deyir ki, övladları hadisənin təsirindən anlaqsız vəziyyətə düşüb. Həmçinin ona işgəncələr verilib. Saxlanılan əsgərin valideynləri onun cinayət törətmədiyini, bu qətlin Samir Cəfərovun üzərinə qoyulduğunu deyirlər. Hadisə ilə bağlı isə rəsmi mənbələrdə bir məlumata rast gəlinmir. Nə baş verir anan xalan sana qurban. Mənim uşağımın əsgər vaxtıydı. Gəldilər əsgərliyə çağırdılar. Mən də dedim xalq kişi getsin oğlum əsgər olsun. Kişi olsun öymə qaysın. Demədim ki getsin oğlum. Getdi müharibədə qulluq elədi. Nə lazım idi elədi. Hər yerdə də onun adı yüksəkdən gəlib. Uxardan gəlib. Nə oldu mənim uşağımın axırı belə oldu. Mən bilmirəm. Aydadan qalın başına nə gəldi. Uşağımı dəli elif türməyə soxublar bilmirəm. Nə olub bilmirəm, anam atam, nə bilim. Hələ bir söz bilmirəm valla, mən deyəmirəm, başım itibdir mənim. Allah haqqı başım itib, ay Allah. Xam, bax, siz oğlunla görüşmüşsünüz də, nə deyir sizə? Heç nə qorun alım, səldərən, bəldərən, kikildiyə robot kimi danışır, kikildiyə, kikildiyə danışır. Get, müəllimi gəlsin, bütün tökülsün Azərbaycan, millətdən soruşsun ki, bu uşaq hancar uşaq olub, kim olub, tanımadığı adam deysin. O uşaq imam öylədi. O uşaq belə hamının qabağında səcdə qılan insandır. Mənim uşağım indi özündə deyib, valla bilmirəm, qadan alın, başına dönün bilmirəm. Mənim öyümü yıxdı bilmirəm, mən baxtafara düşdüm, əsgər yolladım. Əsgərliyə etdim, niyə oldu bilmirəm. Bilmirəm, anam ölsün, ana xalam ölsün, valla bilmirəm, rəhim sıxılır. Əvvəl olmuşdu mu yəni belə şeylər? Yox, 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 yox. Bax, bax, bir dənə adam gəlsin, desin ki, bu Samir bir. Samir bir dənə quşa daş atmayıb. Samir bir dənə ilan, cücü xışdan. 22 yaşı var, o bir döyük gəzməyib hələ. Hələ o imam yolu gözləyir. Ziyarət edir, nə bilim, nə qayrı. Mənim uşağım ara tora düşdü. Mən nə iləyim, başıma halan daşım döküm, ay Allah, çatdıyram, ey. Çatdıyram mən, ay Allah. Başıma nə iləyim, mən nə qayrım. Oturam, buram, part deyirəm, ay qədən yalım, ay Allah. Anam ölsün, ay bala. Siz hesab edirsiniz ki, oğlunuz cinayətkar olsun. Ay toba, ay toba, Allah bana qərim olsun, mən ondan elə şey gözləyirəmsə. Ömrü boyu, ömrü boyu onda elə şey ola bilməz. Günah bağlar yığam, nə olar bilmirəm, amma uşaq ona qadirdir. Qətiyyən, bax, get, bütün kim səni tanıyır, saymaz yana hamıdan soruc. O uşaq ona bələd döy, o uşaq bir dənə quşu, bax, bu saat dostlarını çağırım, danışdır. Danışdır, gör, nə deyəcək dostlar ona. Heç Aykova birinin də xəbəri yoxdur. Gör, deyəcək mi o uşaq nə yolun quşudur? O uşaq bir dənə toyuğa daş atmayıb. Valla onu təliyiblər, o qayıdıb buradaca durub ki, zərər yoxdur, qanmadı tələdi. Bu belə uşaq olur. Onu valla Quran haqqı hamı bilir. Oy Allah, o el uşaq olur. Ay atam anam, ay atam anam, nə idi başım əldi bilmirəm. Nə idi məni gözlədi bilmirəm. Ay Allah, özün kömək olur, ya Rəbbim. Belə baş verirsən, ağrın alın. Mən 70-ə yaxın yaşım var. Mən əsgər göndərmişəm oğlumu, demişəm qadı qalım, get əsgərlikdə qəşək qanunu çək gəl. İndi qəşək müharibədə iştirak elədi, böyük vətən müharibədə iştirak elədi qanunla qəşəkcə. Müharibədən sonra bunu ağrı yerə çəkdilər, getdilər tərtər apardılar, hara apardılar, başım çıxmır. İndi bu hadisələr olub Ağdərədə. Su da gedir tərtərdə. Mənim oğlum suda şəhsə oğlum döyür. Mən qalmışam zuluma. Nəyə görə mənim oğlumu tələ sallam? Bu o uşağım, mənim uşağım adam buram döyür qadan oğlum. Həyatı boyu mənimlə varam. O elə bir oğlandır ki, min nətər uşağın içində yedirin oğlandır o yeri gəlsə. Həm sadə, həm
sakit, mədəni. Gəlib bu həddə çatdırıblar. Əgər vurublarsa, vurubsa da, onu o həddə çatdıranlar var. O vura bilməz. Vura bilməz həyat boyu. Mənə oğul qulluq eləməlidir. Mənə oğul, mənə çay süzən yoxdur. Mən uşağımı dedim, get vətənə qulluq elə, anam qurbanı. Getməlisən, kişi nədən öcərdi, get ginən. Getdi, pisliyə eləmədi ki, əsker getdi. Axır atanda bunun gəlmək axırıncı ayında, bunu niyə toradı, nə qayırdılar buna? Buna nə elədilər? 22 aydı, 22 aydı. Bu orada hər nə olub uduf, nə tər olub dözüb, qoruyub da vətənini qoruyub. İndi bu axırıncı ayda bu uşaq niyə tora düşdü, mən bilmirəm. Axırıncı ayda nə qayırdılar, bax, bunun gününü sayırdı, ayım 32 günüm qaldı, ayım 22 günüm qaldı. Bu uşaq gününü sayırdı, mən sərəncam gözlürdüm ki, sərəncam olacaq, mən gedib uşağımı gətirəcəm. Mən demədim ki, mənim uşağımı türməyə salsınlar. Mənim uşağımı mən yedim türmədə görüm. Belə şey olar mı? Harada görüküb bu, kimdə görüküb bu? Mən o 60 yaşında, 70 yaşında uşağı mən əsker göndərməliydim mi? Mənə o bu baxır, qonşunun oğlanları alır mənim əbbəyimi. Niyə getsin, getdi Allah'ın olmasın. Qorudu, müharibəsində iştirak elədi, hara lazımdı getdi, nə lazım idi elədi, getsin komandirləri desin. Hamısı mənə razılıq eləyib o komandirlərinin. Mən oraya gedəndə hamısı belə yox, belə razılıq eləyib mənə. Niyə indi bu axırıncı ay bunun başına bu iş gəldi? Niyə getdilər, kim getdi bilmirəm. Əgər uşağım mənim cinayətkərsə, zərər yoxdur. Amma qanını baxınsın, elə şey mi olar, uşaq niyə döyürür? Mənim uşağım döyüblər bir gün, dünən, idərkü. Ha baxsa. Olmaz belə iş. Sonra mənim uşağımı, ha bax sən gelirəm, postayam, deməli orada zastav delirlərmiş mənim uşağımı, onun yerini qaroldurulmuş, bunun yerini qaroldurulmuş, elə olar mı? Hansı zamanadır bu? Bir dəfə geçsin, iki dəfə geçsin, müharibədən sonra bu vəziyyət pastayam, görmüşəm, qaroldadır. Ha bax sən gelirəm, qaroldayam deyin. Belə zorla adamı məcbur eləyiblər. Əsas tələbim ağırın alım, ilhama yalvarıram. Mehriban ayağının altında ölürəm. Mən də bir anayam, sən də bir anasan. Sana qurban olum, məni başa düş. Mənim var, yox, bir uşağım var. Mən onu əsgər yolladım ki, vətənə xidmət eləsin. Qoy kişi olsun, gəlsin. Demədim, döysün, ölsün, gəlsin. Baş etsin, gəlsin. Nə olar, qıyma bu analara, ay mehriban, bu qocalara 70 yaşında, 60 yaşında arvad əsker yolladı uşağımı. Mən uşağımı yolladım ki, mən sərəncam yolu gözləyirəm, gedib uşağımı yoldan götürəcəm, bana xəbər gəlir, uşağım türmədədir, Parisədədir, hardadır, pis gündədir, ay Allah. Ya Rəbbim, özün kömək ol, ayağın altı ölüm, balana qurban olun, bana cam qılqınan, ay mehriban, xanım, ay ilham, ağırın alım, ayağın altı ölüm sənin, ay Allah. Özün köməkini göstər bana, ay Allah, ay Allah. Nə deyim ona? Oy, Allah, ay Allah. Mənim bir balam nə günə qaldı, ay Allah, əldə böyümüş şahıydı. Özü ayağını dirədi, mən gedəcəm, mən vətənə qulluq eləyəcəm, mən kişi olub gələcəm. Geçsin belə bütün Azərbaycan, peşə məktəbləri də oxuyub, müzikalini də oxuyub, idmanı edib, hər yeri edib. Geçsin oralardan soruşsun, bircə dənə şikayət görsə gəlsin başımı çıxsın. Valla hər yeri də dağılıb, İmam Quran haqqı hər yeri də dağılıb. Ay sizə qurban olum, nə olar, mənə bir yol göstərin, mənə bir çıxış yol eləm, mənim uşağımı özümə qaytarın. Mən uşağımı vətənə vermişdim, xidmətə yollamışdım, türməyə yollamamışdım. Mənim uşağımı özümə qaytarın, ay qadan alım, ay başına dolanım.